Salam dəyərli müştərilərimiz. Bu gün gəlmişik Binə qəsəbəsi, Binə Sovxoz. 190 nömrəli marşrutun tam olaraq son dayanacağında belə bir iki otaq studiya zal evimizin çəkilişinə tam remontdur gördüyünüz kimi. Sanitar qovşağı tam aksesuarına daxil olmaqla qoyulub. Evimizin mətbəx hissəsi, mətbəx mebeli qoyulub. Birinci spalnisi tam aboy işinə qədər görülüb. Kurqom hər tərəfi qoşadaşdan ibarətdir. Bu da evimizin ikinci bir yataq otağı. Əziz izləyicilərimiz, yenə də ünvanı təkrar vurğulayıram. Binə qəsəbəsi, Binə Sovxoz 190 nömrəli marşrutun tam olaraq son dayanacağında. Kommunallar hamısı qaydasındadır, qazıdır, işığıdır, suyudur. Belə bir həyəti var. Həyəti var. Burada gördüyünüz kimi iki pəncərə qoyulub. Buradan mətbəxi ayırmaq üçün qoyulub ki, mətbəx üçün ayrı, yəni 3 otaq eləməyə çox əlverişlidir. Bu gözəl evimizin qiyməti 35.000 manatla çıxıb satışa. İnşallah ki, real alıcı ilə yenə də razılıq olunacaq. Sağ olun.